İçində istifadə qaydası yazılıb. Yəqin ki, özün də başın çıxır. Götür ged elə. Bu testlər çox vaxt səhv göstərə bilir. Necə yəni? Test zad eləməmisənsə, bəs hardan bilirsən hamiləsən? Sənə dedim axı mən. Mən hamilə qala bilərəm. Həm də sənin üçün uşaq deyiləm mən. Aptekçi qız dedi ki, bir dəfə istifadə eləməklə bilmək olur. Götür ged elə. Qan analizi versəydi daha dəqiq bilərdik. Bu vaxtı xəstəxana açıqdır. Bu saatda harada qan analizi verəcəyik? Götür get hələlik bu belə olmasa sabah tezdən gedərik. Mənə bax. Mənlə elə rəftar edirsən ki, elə bir hər şeyin günahkarı mənəm. Biz istəyərək bir yerdə olduq da, sən məni apardın otelə. Ona görə mənə belə sifət eləməyə, belə rəftar eləməyə sənin ixtiyarın yoxdur. Mənə maraqlıdır. Mənim düşdüyüm bu vəziyyətə Nuray düşsəydi, onunla da belə rəftar edəcəkdin sən.